Mən istəyirəm, buludlar ağlasın, uşaqlar ağlamasın, analıya anasız. Mən istəyirəm, güllər açılsın, güllələr açılmasın, amanlıya amansız. Mən istəyirəm, qapılar qapansın, soyuq olanda hava. Gözlər qapanmasın, sözlər qapanmasın. Mən istəyirəm, yangınlar sönsün, ümidlər sönməsin. Meyvələr dəyilsin öz fəslində, ürəklərə söz dəyməsin. Bahardan budaqlar əyilsin, insanın başı əyilməsin. Cütsüzlükdən və xəcalətdən axsın bulaqlar göz yaşı kimi toprağın üzərinə. Göz yaşı axmasın dünyanın heç bir yerində. Hər şey insana baxsın, insan ələ baxmasın. Gecələr ulduzlar oyaq olsun, insanlar yatıb dincəlsin. Qüvvət toplasın səhərin xeyirli işlərinə. Açsın gözlərini gələcəkin ümidli səhərinə. Mən istəyirəm, sevinc, səadət bol olsun. Ürəkdən ürəyə, ülkədən ülkəyə açıq.